Amerika Birləşmiş Ştatının Florida ştatında 70 yaşlı Bill Brain sağlamlıq şikayətləri ilə klinikaya müraciət edib və həkimlər onu əməliyyata göndərib. Əməliyyat zamanı cərrah səhvən xəstənin dalağı əvəzinə qaraciyəri qanla təmin edən əsas damarlarını kəsib. Nəticədə xəstə çox miqdarda qan itirərək dünyasını dəyişib. Öz səhvini görməyən həkim dalağın zədələndiyini, normal ölçüsündən 4 dəfə böyük olduğunu və xəstənin bədəninin digər tərəfinə keçdiyini deyib. İndi pasientin həyat yoldaşı məhkəməyə müraciət etmək niyyətindədir. O, cərrahın məsuliyyətə cəlb edilməsini istəyir və həkimin onun həyat yoldaşını öldürdüyünü iddia edir.